Bərdə rayonunun Piyadalar kəndində son bir neçə gündə insanlar arasında dəri xəstəliyi yayılıb. Bəzi kənd sakinləri heyvanlar arasında yayılan qara yara xəstəliyinin insanlara keçməsindən narahat olub. Bəziləri isə bunun əkin sahələrində istifadə edilən kimyəvi vasitələrlə əlaqələndirir. Kənd bələdiyyəsindən bildirilib ki, təhlükəsizliyə səbəb olacak heç bir vəziyyət yoxdur. Üçü kişi, ikisi qadın olmaqla ümumilikdə 5 nəfər xəstəxanaya müraciət edib. Rayon baytarlıq idarəsinin əməkdaşları da kənddə ezam olunub. Baytarla tarafından dezenfeksiyon işleri yapılır.